Aziz izleyiciler, eğer kanalımıza abone olmamışsınızsa videonun aşağısındaki abone ol düğmesini ve zıngırov işaretini basın. Videonu beğenmeyiniz ve şerh yazmağınız bizim için önemlidir. Deyir, mərhəmət duyğusu səndə yoxdursa, tutduğun orucun nə mənası var? Süfrəndə yoxsula yerin yoxdursa, bir ay ac qalmağın nə mənası var? Tərəzin çəkidə əyri çəkirsə, dilin zəhər kimi qəlb incidirsə, əlin rüşvət alıb rüşvət verirsə, qıldığın namazın nə mənası var? Yalandan and içib alver edənlər, arvaddan xəbərsiz əyri gedənlər, haqsızdan pul alıb haqlı edənlər, o həccə getməyin nə mənası var? Haram pullarıyla villa tikənlər, yetimin haqqını bölüb yiyənlər, şər atıb birini bədbəxt edənlər, öləndə Yasinin nə mənası var? Ha, nə mənası var? Namaz da, oruc da asandır qardaş, vicdanlı olmaq çətindir qardaş, əsil insan olmaq lazımdır qardaş, əməlsiz Qur'anın nə mənası var? Həqiqətən gözəl.